LCBT rayonunda qardaşların üzərinə qonşular benzin tökərək yandırıblar. Hadisə rayonun Boyat kəndində qeydə alıb. Kənd sakinləri Ehtiram Əliyev və Yaşar Əliyev yanıq xəsarətləri ilə LCBT rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Araşdırmalar zamanı məlum olub ki, kənd sakini Amil Əmrahov münaqişə zəminində Ehtiram və Yaşar Əliyevlərin üzərlərinə benzin tökərək onları yandırıb. İlkin məlumata görə Ehtiram və Yaşar Amil Əmrahov və onun qardaşı Avtandil Əmrahova telefonda nalayiq ifadələr işlədib. Sonra mən uşağımı çəkib apardım, niyə davi apardım? Axı, mənim uşağımı davi eləmək istəmir, oturub evində, niyə qoymur evində oturaq? Nəyəsə, bu çayranı, bax, şəxsən mənim özüm uşağı bəqil maşını oturdum, getdim. Həmən oğlanın anası gəldi, bayisi gəldi. Anası haqqına qarqış elədi. Ondan sonra nə bilim, ağzına gələn müəyyən sözləri ki, oğlum qələt edib, budur getdi, odur getdi. Dedim, gedik, qoymayaq. Qaynım da otdu maşını. Bunların maşını otduq, hep bizim maşınımız yoxdur. Biz Allahın bədbaxt bəndələriyik. Hə, otduq bunların maşını, getdi ora çatanda, gördük Yaşar durub orada. Ehtiram deyilə bizlə bərabər çatdı ora. Səkim o qədər. Çatdı ora, elə, hərəmiz bir tərəfdən, elin uşağı özdə, haq üçünə. Əmin, xalam, bir gün qurban, gəbəri, Avtomobil qələt edib. Qadif gəlirdik. Qadif elə bir 3-4 addım getmiş, gördük Şərəfanın tərəfdən bir maşın yerli surətdə gəldi. Elə surətlə gəldi ki, gəldi, inansan, bax elə bil, bax belə durmamışıq. Maşın bax, bax belə düz durdu burada. Durma anam, sana qurban olum, qapılar açıldı. Bir o yüzdən, bir bu yüzdən. Elə bircə dəfə onu gördük ki, açılışına belə səpəndə Ehtiram dedi, dəl olmuşsunuz, baş, benzin niyə töksün cəmatın üstünə? Durub qabanı duran da benzin töküldü Ehtiramın üstünə. Anası ölmüşsün. Töküldü üstünə, dedi, başınız xarab olmasın, dəl diyorsunuz, benzin niyə töksün? Elə gördü bu səki yazıb qabağa ki, benzin bunun əlindən alar. Ki, cəmatın üstünə niyə töksün bunu? Benzin, bax, beləcə tökən amil, cazı qatqanı çəkdi turladı. Gədənin üstünə, gədə o da aldı, gədə axı çox islanıbdır. Gədə o da aldı, gədənin əmsi ilə mən, başım qaçdı, deyir, paltarlarımız, əllərimə bax, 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 başına diyorum. Başımız qaçdı, bunu söndürməyə. Bunu söndürməyə, başımız qaçdı, Yaşar hamı, qəşək. Çəkdilər, yanmış canın təzdən, istatdılar o yüzdə. İstatdılar, töküldülər, onun isə yüzü lazımdır, balam yanırdı. Mən söndüm ona baxa bilmədim. Kim döyüldü, nə tər döyüldülər, nə inədilər, talpa töküldülər Yaşarın üstünə. Daha sonra onlar kəndin kənarında görüşüblər. Bu zaman Amil idarə etdiyi avtomobildən benzin götürərək Ehtiram və Yaşarın üstünə töküb, daha sonra alışqanla onları yandırıb. Yaşar da yanıb, mən də yanmışam, əmsi də yanıb. Neçə nəfər yanıb? Oldu işte. Bax, mən siz yüngül xəsarətlər almışsınız. Görün, mən yüngül almışam, hə. Əliniz yanıb. Bilsə, mən niyə belə xəsarət aldım? Ancaq ki, əlindən çıxartdım, bastım gədən belinə. Onu söndürmək üçün. Bax, bunlar da qaynımdır. Yazıq, o da çıxartdı, əlindən bastı. Qaynımın da qolu yandı, boğazı yandı, Yaşarın da qolları bişdi. O Yaşar yandıran adamı. Yaşar yox, Yaşar Ehtiramın qardaşı, o bura oğlu. Hə, bildim. Söndürəndə baş qatışdı. Ağır yaralanandan kim oldu? Ağır ən ağır yaralanan, yaralanan yox, yaralanan. Yanan deyil. Yanan Ehtiramdır. Yaşar biraz yüngüldü. Amma Ehtiram bütün diricə yanıb başını, gözün içinə. İndi hardadır bəs yanan adam? Bakıda, Balinsada, 5 nömrədə. İkisi də oradadır. Və deyir, qarşı tərəfdə xəsarət alıbdır, yanıq xəsarəti. Qarşı tərəf deyim, nə tər xəsarət aldı. Benzini çiliyəndə onun özün əlinə benzin düşdü. Zəz qalxanı çəkmədi əlini. Özü də alışdı. Özü də, şükür, özü də alışdı. O, Allah onu görkələdi ki, cəmatı diri yanmaq olmaz. Bəlkə orada hamı yanıydı. Bildim. Anam, atanın yalnız nədir? Nəsrova Zərnişan qurdu. Zərnişan xala, o sizin övladınızdır da, yanan. Yanan, bəli. Yanan övladınızdır. Bugün də valla getmək istəyirdim, ölürəm, dincələ bilmirəm. Allahın adı, onun o körpə balasına baxdısa, mən mürəyim soyulur. O uşaq, ona oxşar, atasını oxşar bir adam görür, uşaq ağlayır, mən dayana bilmirəm ona. Allah şəfa versin, inşallah yaxşı olar, Allah öz kümək olsun. Heç nə? Toba, mən onları, o vurgun çalmışları.
Onları mən heç öz balalarından aynı bəri seçməmişdim. Mən bilməzdim ki, onlar o dərəcədə qəddar olar, namərd olar. Bildim, bax, o hadisə səbəb nə oldu da bunlar bu qədər agresiv olub bir-birini yandırmasınlar? Heç nə, bir-birini söhüblər. O ona söhüb, o ona söhüb. Telefonda danışıblar, aralarında narahatçılar. Hə, telefonda, üzbəsürat dalaşmayıblar. Üzbəsürat bircə o yanıq olan zamanı, deməm, başım qatırsa, amma əşək yaşar istatdılar. Qəşək döydülər, canında istahat yoxdur, bəsdir deyincən, tökülüşdüyü, hamısı çırptı yaşarıq. Ehtiram və Yaşar Əliyev qardaşları Ağcabədi rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Daha sonra isə Bakıdakı yanıq mərkəzinə köçülüblər. Hadisə zamanı Amil Əmirahov özü də yanıq xəsarətlər alıb. Avtandil Əmirahov isə şübhəli şəxs qismində saxlanılıb. Faktla bağlı Cinayət Məcəlləsinin 29.120-ci qəsdən adam öldürməyə cəhd maddəsi ilə cinayət işi başlanılıb. Şamxal Cəlilovlu, Cabir Məmmədov, Səstəvi, Ağcabədi.